şükürlük et ola bir yıxla. Qolu qıçıq sındıra. Bax siz elə. Gəl. Sevişka bu tutmayacaq. Yox, yox, sınmaz. Ay qız hara sınar bu? Mən buradan qalxım. Ağılı yox de bu qızın. Gəlir. Nə qədər vaxtımız qalır? Deyən görüm. Ay coşkun müəllim, günah sizin boynunuzda bir də oğlunuz var. Onu alacaqsınız şikəst qalsa bacım. Gəl görüm. Faris kömək elə bunu. Bu paltarla yox. Ay qız bu sifəti bu tərəfə olacaq. Düş görüm aşağı. Deyən onda, deyən gözdə. Sən narahat olma, narahat. Filmdə olub eyb yoxdur. Neçə dəqiqə vaxtımız qalır? Bunu eləsən möhtəşəm. Bunu eləsən möhtəşəm. Burax da. Patladacaq. Ay qız yıxlarsan sor. Şirkət olacaq bu qız. Gedirsə ağlın yoxdur sənin. Ha mən yalan eləyirəm sən. Söklüb töklər studiya. Studiya görə. Yaxşı düş. Düş. Bari ki aşağıda kömək yıxılıb öləcək. Yıxılmayacam gözdə dur. Valla sınacaq. Hə yaxşı da onda niyə düş yaxşı düş. Ürəklidir bunu. Sınacaqsa niyə qaldırırdın? Ürəklidir yaxşı düş. Enləri yaxşı düş, heç olmaz, heç olmaz, düş yaxşı, düş. Qutar vaxt, qutar reklamlara giririk. Düş yaxşı. Reklamlara keçsək sonra bir baş aşağıda olar da. Bən nətər oradan düşürdün? Ona qırılmır, ona həyat. Ağlın yoxdur, ağıl, qlava neto. Qısaramız reklamlar eləməyək, çünki qala gecəsinə gedə bilməyəcək.